Siz dua eləyin ki, inşallah Allah ömür versin, mən sizə hələ ömrümün axırına qədər qulluğunuzu dayana bilim inşallah. Velhamdülillah Rabbil aləmin. Allahumma inna nəsəluke və nəd'uk bismikəl əzizil əzəm, əl-əcəllil əkrəm. Allah sənə and verirəm izzəti və, cəlalı və, kərəmi və, rəhməti və, mərhəməti və. Bu əllər ki sənin dərgahına qaldırmışıq. İlk əvvəl duamız İmam Zaman əleyhissalamın zühurunu təcil elə. İlahi günahlarımızdan əffü qələm çək. Ekran qarşısında əyləşən xanımlar, qardaşlar, duaların qəbul elə. O kəslər ki mənə xəbər göndəriblər, qardaşlarımın, bacılarımın duaların qəbul elə. İlahi xəstələrimizə tezliklə şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşküllərinin tezliklə həll elə. Borcu olanların borclarını verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi və Rəbb, dualarımız ki var gizlində eləyir, o dualarımızı bizlərdən qəbul elə. Ya Rəbbəl aləmi şəhidlərimizi Kərbəla şəhidlərinə məhşur elə, onların yaxınları, ailələri, övladları qəlblərinə huzur və aramlıq nazil elə inşallah.